Əziz dostlar, hər vaxtınız xeyir olsun. Deməli, noyabr ayının 12-si. Biz bunu bir dənə zəhmət olmasa yaxınca, bu Nivamızı noyabr ayının 9-u çəkmişik, səhv eləmirəm sənə. Dəyərli dostlarım, hədsiz o qədər zəhlər çox gəldi ki, suallara cavab verə bilmədik. Nə baxımdan? Qardaş, yığın, biri deyir çini çək, biri deyir çölünü çək. Mən bunu ətraflı çəkib, sizlərə ətraflı məlumat verirəm. Yığanda birbaşa gəlin. Dəyərli dostlarımız, 8500-ə 2015-in bez detallı Nivası yoxdur. Etcə 100 manata şəxsdə kimdəsə varsa da belə bir Niva. Yaxınlaşsın, zəhmət olmasa, gəlsin mən alım. Bir dənə zəhmət olmasa yaxınlaşaq. Maşınımızın təkərinin 4-ü də təzədir. Kondisioneri var, amma işləmir. Dəyərli dostlarımız, bunun hamısını deyirəm ki, gələndə uzaq yerdən izləyirsiniz bilirəm, çox sağ ol, güvəniniz var, güvənirsiniz. Və sizlərə bunu ətraflı deməliyəm ki, gələndə biləsiniz ki, hansı maşının dalına və necə gəlir. Gözəl dostlar, bu maşınımızın son qiyməti 8500. Yığırsınız ki, 100 manat, 200 manat, o da mümkündür, keçəsi deyil. Dəyərli dostum, bu qiymətə belə bir maşın varmı ki, sən bunu endirmək istəyirsən. Ona görə də, yaxınca zəhmət olmasa, ona görə də 8500 manat verirsən, gəlib aparıb rahat sürürsən. Gül vəziyyətində, gül vəziyyətində tərif etmirəm, hamısı göz qabağında, gəlirsən maşını götürüb gedirsən. Cəmi buna 4 gün vaxt qoyuram. Vaxt qoymuşduq, beh atılmışdı. Sadəcə olaraq bu feri yox idi üstündə, kraskadaydı, müəyyən işləri var idi, qalmışdı. İndi bizi izləyən dostlarımız da bəlkə oradan deyir, hə düz deyir, indi izləyəndə deyəcəklər. Ona görə maşınımız bugün hazırdır. Son qiymət 8500-dür, 2015-dir, nağdi qiymətidir, dəyərli dostlarımız. Və 16 iyuna qədər, iyun nə idi? Noyabra qədər, 16 noyabra qədər vaxtı var. Xahiş edirəm, 16 sonra heç kəs yığmasın. Ünvanımız Gəncə şəhəri, Yarmarkanın yanı. Maşınımızı harda istəsəniz yoxlada bilərsiniz. Hər gün maşınlarınızı gətirin, biz alaq. Və dəyərli dostlarım, barter mümkündür. Yığırsınız, çoxdur zəhlər gəlir. Bunların hamısını deyirəm ki, yəni biləsiniz. Yığır ki, 2006-cı ilin Nivası varımdır. Verərəm bunu sənə 9000-ə. Dəyərli dostum, 9000-ə sən 2006 Nivasını verib, bez detal Nivasını neçə almaq istəyirsən? 6000-ə. Öpürəm, xahiş edirəm, elə şeylər olmasın. Normal qiymətə, normal maşınınız varsa gəlin aparın. Əlaqə nömrə profildə var. Öpürəm sizi, ən ucuz maşınlar bizdə. Bağla getsin.